Bir tərəfdən özüm mən taxlab aldım da canım olan. Mən ona tələb qoymasam, o mən üstümdən mənə tələb qoyub daşlaşı mümkündür. Salam aleyküm, mənim adım Diyarbek. Yaşım 19'da. Köydən mənə data hukuk mərkəzində İSM-in kursunda hukuk yadırım var. Dataya gelincəm, məktəbini bitirib, institutu tapşırqanma, giriyorum əgəmdən ki, web dəsturlar da hukuklanma, özü datada məhz başlayırdı. Ki, onu 2 ay hukuklanma, ki, şübhələ doğru gəmin qalan, ki, dataya gəyəmdən. Instagram'ı güzələrədim, ki, özümü ustazım, şu web dəsturlaşdan okutqan ustazım, şöyle okutucu bu gəldi, ki, şunlar işte, mərkəmdən. Neçə İSM-in kursunu təbələdim deyəndə, SM'in kursu tez olarak bitirilir. İki, ben özümün üçüncü saha yakalık için derlerim. Elbette, neçik biznes olsam, hazır SM'im cüdeyim, güzel orada. Televidiniye denem köprak, SM'im Instagram, Telegram ve başka platformlara köprak ulaşan paratır. Zamanımız şu an karar paratır. SM'im de olsa, fakat farklı platformlar ben şeylerdi bu. Reklam haberse yüzden köprak efekt şu SM'im taraftan gelinirdi. İsmim hamaya gerek mi deyəndə, mesela hamaya gerek de buladı bir tarafta. Fakat biznes ilgilerin emez, çünkü lični özünü danıtış için ya bulması da şansı için gerek buladı. Hamaya, mesela kimdir Instagram'da mesela mülakat etiş için boza, başka şansı için boza kimindir profili çıkıqaza, onun resmine karat durup ne böyle şey mümkün bir görüşte şimdi yani, ya bulması yaxşı bala məsə gəndir görüşürüz mümkün. Elə ki onu profilinə git görsək, məsələn kitabı okub oturqanı ya bulmasa okub bir yerini görüşürüz mümkün. Şundan qara fikir alışırız mümkün. İndi birinci dərsə gəyəndə SMM, məsələn SMM-i də alsaq, SMM haqqında da bu. Birinci dərsə gəyəndə SMM, umman mən olar edəm, fəqət Instagram yürütüş, ya ki, fəqət biznesə gərək də olar edəm. Mənim ki, hazır edəm olsa, fəqət, bunun əlindəki sağoldan oldu ki, o həməyə gərək gəndə SMM. Ona qarab özümü hayatımdan tutaqlab aldım bir tərəfdən. Hayata qaran analiz etdiniz ki, SMM'dan. Hayatımdan analiz edib aldım. İyi, bir tərəfdən özümdən tutaqlab aldım hocam. Premiere Pro, məsələn, designer ötdik. Maksatlı auditoriya yığışını ötdik. Biznes alsak, məsələn, data alsak. Datadan 2 yaşdan 2 yaşadan gələdə alınlaba, məsələn. 12 yaşdan 19-20 yaşadan gələdə alınlaba. Məsələn, 19-20 yaşadan bu adamla, yaşla, biz əni maksatlı auditoriyamız bulub bilədi. Hazırca indi ən qiyin də bilmək buna. Şu video montajını Premiere Pro'da sarkınalım. Datadan için her kıl kızıkarlı bir taraftan kızıktırılan kontentten boğan, bir taraftan gülgülü adamın özüne celp edilen kontentten boğan. İyi bir taraftan satı boyunca kontent boğan, yaxşı kontentle alıp barılgan. İyi özümün haliman şimdi okul merkezi olmasa təlimə karatılgan nelerin biznesler neyse benimle alıp başlayalım. Eğer misal için ben bir proyekt asam, şunu içine mesela gülgülük kontentdən qoyaman, çünki adamların keyfiyyətini götürüşəm gerek. İyi, satıva qaratılan kontentdən baladı. Bir tərəfdən faktiki kontentdən bərilədi. Həmmə vaxtdan satıva qaratılgən olmasa bir xil kontent bolarsan bu videoda. Faktiki məlumat verədən kontentdən baladı. İyi, dolzər kontent baladı. Misal üçün, nerədir var proyekt alacaq bozan, ya olmasa biznes ilgəsi bilən gəpəşəcək bozan. Birinci bu, eğer özü bilen uçuraşıp bilmezsem, Instagram ya ki Telegram'ı da bağlanam bana. Eğer özü bilen uçuraş adamı bulsam, alıp, özümle danıştıramam. Ki, niçik mütəxəssislikim aytamam. Şimdi, onu biznesine ben niçik təsir ötürüp bərcəkim aytamam. İkiyin, şu böyle, eğer ben o hizmetim ona yaksa, ikiyin, narxını gelişemiz ben. Şimdi elden, mesela, ben özümle etip bərcək işimi elden garanti vermem. Klient bilen yetmezce vaxtımda. İkiyin, şimdi şimdi iş boladı da elimden ben özümü talebimi koyup ki ona özümü çüntürəmem. Onu, ben onu işini algamdan ki ben ona talep koymasam o ben üstümden bana talep koyup başlaşım mümkün mü? Yaşı markette olup SMM manager borç için evvel ambar lider borç için yani ertege özünü komandanı düşünün için birbirine düşünüşü gerek. Tamam. İnsanda mesela karakteristikası yaxşı buluş gerek, her bir vəziyyətdən çıxıb getib bilə adam buluş gerek, adam bilən çıxıb bilə adam buluş gerek. Həm təsavvura bu ay düşünmüyor adam olsa yaxşı buladı. Mən şu data gəlb 2 aydan bana okudurgan bulsam, 3-cü ayda da xolasa proyektim buladı. Data'a omət diliyim.
Babur özün müstazma olmak dilime. İyi bundan ki yine bize denem yaşlarak, bize denem köprak. Şagütlerini çıkarışlarımız olarak kalama. İyi gap yok. Şu barışta bartala, hıda kalasa. Hemen zor. İnşallah gelecekte bir geçişlerimize sorap kalama.